Dəyərli izləyicilərim, hər vaxtınız xeyir olsun. Bugün sizə Xırdalan şəhərindən tam fərqli bir ev çəkib göstərəcəm. 2 mərtəbə, 4 otaq, mərtəbələr arası monolit beton, sənədləri tam qaydasında. Qiymətində deyəcəm, tələsməyin. Evimiz çox gözəl ərazidə yerləşir. Gördüyünüz kimi, hər iki küçənin kəsişməsində. Yəni, əla bir ərazidir. Evimizə gələn yol asfalt yoldur. Daha dəqiq yerini də deyəcəm. Birazdan irəliləyən dəqiqələrdə. Gördüyünüz kimi fərqli bir tikilidir. Geniş həyəti var. Gəl daxil olaq həyətə. Baxın, gözəl həyəti var. Kombi sistemi yığılıb burada. Qazı suyu qoşulub, tam hazır vəziyyətdə. Burası zirzəmidir. Qeyd etdiyim kimi, əla bir tikilidir, gözəl bir tikilidir, təmiri də tam fərqlidir. Yerdən kürsülüdür gördüyünüz kimi. Gözəl də bir ərazidə yerləşir, dəyərli izləyicilərimiz. 7 nömrəli məktəbdən biraz yuxarıda, Uğur Market deyilən bir əraziyə yaxındır. Daxil olduq evimizin birinci mərtəbəsinə. Gördüyünüz kimi, pilləkən də tam fərqli şəkildə yığılıb. Birinci mərtəbədə qonaq otağı, gəlin baxaq qonaq otağına da, gözəl bir figur işlənib tavanda, burada yığılıb TV stand, baxın, televizor qoy hazır vəziyyətdə, yəni evimiz çox gözəl təmir olunub, zövqlü təmirdir. Burada geniş bir mətbəxi var. Baxın, mətbəxin yerinə metlaq qoyulub. Qazı suyu işığı qoşulub hazır vəziyyətdə. Sənədi tam paket qıpçadır. Qoşadaşla tikilib. Yəni, bütün istəklər hamısı yerinə yetirilib, dəyərli izləyicilər. Bu evi görməyə tələsin. Bizimlə əlaqə saxlayın, gəlin. Baxın bu evə. Burada birinci mərtəbənin sanitar qovşağıdır. Dəyərli izləyicilərimiz, sizin də satışda evləriniz, mülkləriniz varsa, bizə müraciət edə bilərsiniz. Nisə qalxaq ikinci mərtəbəyə. Evimiz yeni laklanıb. Daha doğrusu, pilləkənimiz yeni laklanıb. Evimizin hər iki mərtəbəsində döşəmə laminatdır. Bir daha qeyd edirəm, mərtəbələr arası monolit betondur. İkinci mərtəbədə yerləşir 3 yataq otağı və sanitar qovşaq. Gəlin başlayaq buradan. Birinci yataq otağımız. Bu detsik otaq sayılır, kiçik bir otaq sayılır. Rəhmət olmasa göstər qardaş. Keçək ikinci yataq otağına. Buradan da eyvana çıxışdır. Gözəl bir eyvan da var. Gəlin buradan panoramasına baxaq. Qabağı tam açıqdır. Gün düşən evdir. Dəyərli izləyicilərimiz, evimizin satış qiymətini deyək və keçək digər otaqla tanış olaq. Evimizin satış qiyməti 79 min manatdır. Real alıcılarla da ev sahibi qiymətdə razılaşacaq. Gəlin keçək digər otağa. Bura evimizin axırıncı otağı, yəni üçüncü yataq otağıdır. Burada da gördüyünüz kimi pəncərənin qarşısı tam açıqdır. Burada isə ikinci mərtəbənin sanitar qovşağı. Gəlin burada baxaq. Qeyd etdiyim kimi, dəyərli izləyicilər, paket kupça, giryaşa ev, qiymət 79 min manat. Diqqətinizə görə minnətdaram.